İcmada sosyal birlik niyeti vaciptir. Təsəvvür edin ki, bir kənddə icma quruculuğu üçün sakinlərlə müzakirələr aparırıq. Ancaq istədiyimiz təsirə nail ola bilmirik. Ola bilər ki, insanlar arasında kollektiv ruh zəifdir və bu yolla problemin həll olmasına güvənmirlər. Bu sosial birliğin qurulması üçün müzakirələr etmək, razılığa gəlmək və əməkdaşlıq bacarıqlarının olması vacibdir. Məsələni həll etmək üçün birlik ruhunun və yaxşı kommunikasiyanın olması icmada yüksək sosial birliği yaradır. Sosial birlik insanlar arasında güclü əlaqələri nəzərdə tutur. Bu əlaqələr əhalisi tez-tez köçməyən icmalarda baş verir. Bu tür icmalarda birlik qeyri-rəsmi fəaliyyətlərdə, məsələn, çətin anda birliklərinə əl tutmaq, yardımlaşmaq və ya əlamətdar günlərdə, xeyirşər məclislərində bir araya gəlməkdə öz əksini tapır. Belə nənələri olan icmalarda uğur qazanmaq daha tez mümkündür. Bizim ölkəmizin müxtəlif bölgələrində bu cür ənənələr geniş yayılıb. Bunu pandemiya vaxtında müşahidə etmək olurdu. İnsanlar yardımlaşaraq böhrana qalib gəlməyə çalışırdılar. Bir parçası olduğun yerdə hər kəsin iştirak edəcəyi icmanı qurmaq səndən və bizdən asılıdır.